Mənim sualım İran ilə bağlıdır və bir sıra qərb mediyası Azərbaycan və İran arasında olan bu artan gərginliyə istinad edirdi və bu Ermənistan, Rusiya və İran belə bir ərazidə və Türkiyə və Azərbaycan da, İsrail də oxun o biri tərəfində bu kontekstdə bu məsələyə baxsaq, sizin fikirləriniz çox maraqlı olardı. İranla bağlı olan münasibətiniz və situasiyonu yedirdi. Biz daima çalışırıq, əlbəttə ki, bu münasibətləri inkişaf etdirək və bir prezident olaraq son 20 il ərzində və mən dəfələrlə rəsmi səfərlərim ilə İran'a baş çekmiştim. İran sabit prezidenti de Azerbaycan'da da olmuştu. Ticari münasibetlerimiz de fəaldır. Nəqliyyat sahələrdə de sıx şəkildə işləməyimizi vurğulaya bilərək, xüsusən Şimalcanın nəqliyyat təhlizi kontekstində biz bu münasibətlərin böyük potensialını görürük. Əlbəttə ki, qonşularla yaxşı münasibətdə olmaq həmişə faydalıdır. Xüsusən də bizim yəni tarixi olan bağlarımızı və əlaqələrimizi nəzərə alaraq bunu vurgulamaq önəmlidir. Amma əlbəttə ki, işğal zamanı biz İrandan gözləntilərimiz daha yüksək idi, Azərbaycan ərazi bütövlüyünün təmin olması idi və onlar Azərbaycan ərazi bütövlüyünü daimi dəstəkləyir və Azərbaycan ərazi bütövlüyünün təmin olması ilə bağlı olan həm BMT, həm də ki, İslam Əməkdaşlıq Təşkilatında da bizə səs verib və bunu dəstəkləyib də bunu ədadə şəkildə vurgulamalıyıq. Amma buna baxmayaraq Azərbaycan xalqı, Azərbaycan milləti, Ermənistan, Ermənistan-İran münasibətləri də çox da xoşbəxt deyildirlər. Çox da xoş qarşılamırlar. Ermənistan və İran qonşuludur və qonşulardır və Azərbaycanda da bir sıra xalq, əlbəttə ki, biz insanlarımız həm Səudi Ərəbistan, Pakistan, Türkiyənin münasibətinin eynisini də İrandan gözləyirdi. O vaxt bu ölkələr heç Ermənistanla diplomatik münasibətlər də saxlamırlar. Nəyə görə? Və bunun səbəbi işğalıdır. Yəni, burada xalqların arasında olan hava budur. Yəni, o təbii olmalıydı ki, insanlar düşünür ki, İran da bu üç ölkənin arasında olacaqdır və bu həmrəyliyi göstərəcəkdir. Xüsusən əlbəttə ki, nəyə görə? Çünki burada həm Ermənistan İranın ərazisindən fəal şəkildə istifadə edərək nəqliyyat işlərini düzəldirdi. O cümlədən hərbi, silah, sursat və avadanlığı İran ərazisinin vasitəsilə daşıyırdı. Buna baxmayaraq bizim münasibətlərimiz kifayət qədər əsaslı və möhkəm idi. Biz eyni zamanda digər Xəzəryanı ölkələr, qonşuları Xəzərdəniz konvensiyası üzərində razılaşdıq, heç də asan deyildi. Demək olar ki, 30 ildir ki, bu ölkələr bu saziş üzərində işləyirlər və yekun olaraq nəhayət Aktao'da, Kazakstanda biz bu konvensiyanı imzaladıq. Bunu da vurgulamaq lazımdır ki, biz bu razılığa gəlmişik ki, Xəzər dənizin sərhədləri və resursları necə bölünəcəkdir. Amma təəssüf ki, İkinci Qarabağ müharibəsindən sonra bu eskalasiyaya aparan bir neçə addım var idi. Və siz xronoloji olaraq bu addımlara nəzər salsaq, görəcəksiniz ki, Azərbaycan bunun təşəbbüskarı deyildi. Bizim əlbəttə ki, qabağımızda böyük bir tapşırıq var. Bu da Şərq Zəngəzuru və Qarabağı bərpa olması ilə bağlı olan böyük planlarımız və işlər əlbəttə ki, vardır. Ona görə də biz hər hansı bir ölkə, xüsusən qonşu ölkələ ilə bir problemə ehtiyacımız yox idi. Amma biz Laçin və Xankəndi yoluna kameralara quraşdırdığımız zaman hər şey dəyişib və biz burada İran yük maşınların müntəzəm şəkildə hərəkət edilməsini gördük və bu tam şəkildə qeyri-qanunu idi, çünki İran Azərbaycan ərazi bütövlüyünü qəbul edir, tanıyır və belə bir hərəkət etməməlidir.
Biz bu vəziyyəti, vəziyyəti monitoring etməyə başladı. Düşündük ki, ola bilsin ki, bu bir təsadüfdür. Ola bilsin ki, İrandan Ermənistə gələn ola bilər bir təsadüfən və səhvəndir. Yük maşını daxil olur sonra Xankəndiyə, Qarabağa gəlib. Amma bundan sonra müəyyən oldu ki, bu bir tendensiyadır. Və mənim köməkçim İran səfirinə bir özəl bir görüşə çağırdı və bu məsələni rəsmi qurumlara çatdırmanı istədi ki, biz bunun dayandırılmasını xahiş etdik. Bu, əlbəttə ki, heç bir tərəfdən bizim münasibətlərimizə fayda vermir. Əksinə, biz düşünürdük ki, gözlənti o idi ki, bu dayanacaqdı, amma təəssüf ki, bu proses dayanmadı. Bu daşımalar qeyri-qanuni şəkildə ərazimizə giriş İran tərəfindən davam etdirilib. Ondan sonra biz rəsmi şəkildə bir addım attıq, bir diplomatik nota verdik. İran səfiri bizim xarici nazirliyimizə dəvət olundu və ondan sonra açıqlandı bu məsələ ki, biz bununla bağlı olan narazıcılığımızı bildirir. Bu da adi diplomatik prosesi düşündük ki, bununla yekunlaşacaq və bu ismaraca cavab veriləcək. Amma təəssüf ki, nəinki dayanıb, bu daşımalar daha da intensivləşib. Hər şey sənədləşdirilib, çünki hər yerdə, bütün ərazilərdə kameralar quraşdırıb. Onlar saxta Ermənistan, erməni öz növrlərini saxlayıblar, öz yük maşınları elə şəkildə də saxlayıblar. Bu, öz fars əlifbası ilə saxlayırdılar və orada, deməli, iki yük maşını saxlanılıb, sürücülər həbs olunub. Nəqliyyat sənədlərində görürük ki, yük daşımalar, bu yüklər İranın bir şəhərindən çıxıb və nədir? Təyinat nöqtəsi Stepanakert Ermənistan yazılıb. Təsəvvür edin. Bu sənədlərdir, bu sadəcə sözlər deyil. Bu Stepanakert. Birincisi, bu Stepanakert deyil, bu Xankəndidir. İkincisi, bu Ermənistan deyil. Ona görə birincisi, biz bu Azərbaycan İrandan birinci terrorçuların ekstradisiyanı tələb edirik. Bu terrorçular Azərbaycan çıxıb İrana gediblər və eyni zamanda bizim səfirliyimizə bu hücumu törədən şəxslərin cinayət məsuliyyətinə cəlb olmasını tələb edirik. Bu münasibətlər, ölkələrimiz arasında olan münasibətlər çox aşağı səviyyədədir və indi proqnoz vermək ki, bu münasibətlər eyni şəkildə, eyni səviyyədə qalacaqmı, daha aşağı çəcəkmi, yaxud da inkişaf edəcək, buna bağlı olan hər hansı bir proqnoz vermək çətindir. İran səlahiyyətli orqanlardan və digər qurumlardan, rəsmlərdən münasibətin normallaşdırılması ilə bağlı olan bəzi təmaslar olub, amma bizim tələblərimiz tam legitimdir və əsaslıdır. Əgər bu tələblərə cavab veriləcəksə, biz bunu normallaşmadan danışa bilərik. Yox, olmayacaqsa, deməli, olmayacaq. İranda hər kəs bu seçimi anlamalı, bu establishmentin bütün segmentləri başa düşməlidir ki, təhlükə və təhdid dili Azərbaycan ilə çalışmayacaqdır. Bu prosesi, bu məqamı nə qədər tez başa düşsələr, normallaşma da o qədər tez gələcəkdir.